bilirsiniz necədir? Bugün Azərbaycan dövlətinə xaricdən böyük təzyiqlər var. O təzyiqlərin kontekstində bugün ölkə hakimiyyətinin daxilində çox zəif hakimiyyət duran fiqurlar var. O fiqurlardan istifadə edirlər. Məsələn, bu günlərdə gördüyünüz Rusiya dövləti, Oktay Əsədovun xaricdə, Rusiyada arvadının əxlaqsız yuvasının saxlanmasını, ondan sonra həmin əxlaqsız o yuvasında nəşənin satılması və digər negativ hallar üzə çıxdı. Bunu Rusiya mediası yaydı və bu Azərbaycan dövlətinə bir təzyiqdir. Azərbaycan dövlətini o vaxtı təzyiq edirlər ki, onun məmurları vasitəsilə təzyiq edirlər. Onun məmurlarının ələyərliyindən, onun məmurlarının yaratmaz işlərindən, onların məmurlarının xaricdəki obyektlərindən, Azərbaycan xalqının pulunu talan edib xaricə qoymasından. Yəni, onların əlində fakt olur. Fakt olduqca da bu məmurlara qarşı çox böyük dövlətə qarşı təzyiq olur. Bizdə Azərbaycanda bugün elə bir vəziyyət yaranıb ki, burunlarından gəlsin, ölkə prezidentinin humanistliyindən, ölkə prezidentinin demokratikliyindən istifadə edirlər. Hər bir məmur xaricdə, xarici dövlətlərə böyük bir pas verir. Aparırlar, bütün vardı, Azərbaycanı soyurlar, Azərbaycan xalqınınla uğradıqları varı dövlət aparıb xaricəyə qoyurlar. Xarici kəşfiyyatında əlində sırası fakt olur və başlayırlar Azərbaycan dövlətinə təzyiq eləməyə. Burada bir çox pis bir tendensiya yaranıbdır. Məsələn, siz təsəvvür eləyin. Bugün Azərbaycanda əgər Ali Sovetin Milli Məclisinin sədri Rusetdə, Moskvada bu vəziyyətdədirsə, onun ən belə də hündür mərtəbəli binalarda bir neçə milyonluq varidəti varsa, Azərbaycanı demirəm, Bakının 8-ci mikrorayonda onun o belə dəyiş komplekslərini demirəm, onda Azərbaycan xalqında və xaricdə belə bir fikir oyanır ki, bu dövlətdə bu qədər pulları bunlar uğurlar. Xarici dövlətlərə nə lazımdır? Xarici dövlətlərin kəşfiyyatına lazımdır ki, Azərbaycan hakimiyyətinin içində gözü qıpıq insanları hamısı onların əlində fakt olaraq tora salsınlar. Onun vasitəsindən təzyiq edirlər. Məsələn, Oktay Əsədova nə desə, Moskva baş üstə edəcək. Ona görə ki, onun elə bir zizibin nasib tökülər ki, ortaya. Amban edəcəkdir, həmin o pritonu bağlayacaqlar. Onun Moskvadakı evlərin əlindən alacaqlar. Və digərlərin, o cümlədən digərlərinin. Məsələn, bir neçə dövlət məmuru, bir neçə gün ondan öncə bir nazir müavirinin neçə milyardlıq obyektləri çıxdı üzə. Yaxşı, Azərbaycan xalqı və ya xarici dövlətlər, demokratik dövlətlər deyir, bu haradan alınıbdır? Bu göydən zətdən tökülmür ki, bu pul? Yerdən qaynamır ki, bu pul? Deməli, bunlara uğur gelirlər. Xarici dövlətlərə nə lazımdır? Bu lazımdır. Bununla da Azərbaycan dövlətinə böyük təzyiqlər olur. Məsələn, mən şəxsən düşünmürəm ki, ölkə prezidenti bunları bu dərəcədə sərbəst buraxaq, yəni bu nöqsanları bunlara bağışlayaq. Bunları bağışladıqca bunların əyəkləri yer alır, bunlar Azərbaycan xalqına xəyanət edir. Azərbaycan xalqınla barabar onlara bugün o çörəyi verən insana, şəxsən mənim əziz qardaşım İlham Əliyevə xəyanət edirlər. Mənim bugün apardığım müharibə, mübarizə budur. Məsələn, siz görürsünüz də nə qədər negativ var. Məsələn, Oktay Əsədovun arvadının prezident saxlanmasının xalq arasında deyirlər ki, prezident arvadı. Ya prezident gəlir bunu gözləməlidirmi, güdməlidirmi, prezident bunu araşdır. Prezident yazır, ne eləsin? Prezidentin 100 dənə dərdazarı var. Bu yaşamda dövləti idarə edir. Ona görə də mən düşünürəm ki, Azərbaycanda olan bu negativ halları aradan qaldırmaqdan ötəri ölkədə köhlü islahatlar getməlidir. O islahatlar getməlidir ki, dostluq naminə ondan sonra, qohumbuzda bazlıq naminə, kimisə kimin arvadından dostu, kimisə kimin qardaşından dostu, kimisə kimin kimin nəsə yatıb durur, onun naminə vəzifə adam qoyulmamalıdır. Azərbaycanda milli, qeyrətli, ləyaqətli kadrlar var. Onlar rəli çəkilməlidir. Və bunlar rəli çəkilsə, Azərbaycan xalqının içində bugünkü bu kin kudrətin azalmasına səbəb olur. Yoxsa ki, hansı məmuru qaldırsa milyardlar çıxır. Bütün günü nə müzakirə olunur? Sosial şəbəkələrdə. Falan nazirin falan dövlətdə bu qədər varidəti var. Falan deputatın bu qədər varidəti var. Falan nə bilim baş nazirin müavini falan dövlətdən 2 milyard yarım olur. Qaşınkom özünü öldü. Qaşınkomun da belə dəyiş. Qaşqınlar özlərini yandırırlar. Bunlar niyə cavab verilmir? Yəni, bunu da eləyən hakimiyyətin daxilində müəyyən mənim əziz qardaşıma qarşı yaradılmış bir koalisiya var. O koalisiya eləyir və çalışırlar ki, ölkə prezidentini bütün cəhbələrdən, cinahlardan belə deyək, ona küncə sıxışdırma deyirlər. Elə bir proses yaratsınlar ki, bütün dövlətlər qalsın. Məsələn, Avropa parlamentində nə müzakirə olur? Korrupsiya. Avropa İttifaqında Azərbaycana haqqında nə müzakirə olur? Korrupsiya. Korrupsiya bulaşan məmurların özlərini müzakirə eləmədilər. Azərbaycan dövlətinin adı gedir. Azərbaycanda korrupsiya deməli, ələ sən Azərbaycan qaşqın komunu 2 milyard yarım yiyəcək deməli, prezident buna cavab verməlidir. Niyə? Və yaxud da ki, digər nazirlər.
digər komitə sədrləri xalqın malını talan eləyəcəklər. Buna prezident cavab verdimi? Ona görə də mən düşünürəm ki, ölkə prezidenti çox qəti və ciddi islahatlar aparmalıdır və cəsarətli addımlar atmalıdır. Başına yığılmış bu belə deyək, xişnikləri əksəriyyəti həbs edilməlidir.